阿弥 Bismillahirrahmanirrahim ve bihî nestaîn. In, İnnehû hayrun nâsirin ve muîn. Ve sallallahu alâ seyyidinâ Muhammedin ve âlihit-tayyibîn-t-tâhirîn. Mübarək Ramazan ayının 8-ci günündə siz əzizləri salamlayıram. Bildiyiniz kimi mübarək Ramazan ayının gündəlik dualarının şərhi və izahı ilə siz əzizlərin xidmətindeyim. Beləliklə dəvət eləyirəm 8-ci günün duasını birlik bir birlikdə bir dinləyək. Bismillahir-rahmanir-rahim. Allahum marzuqni fi zih rahmatal ayta. və itamaq ta'am السلام Bu duada Allah'tan belə istəyirik, Allah'la belə danışırıq, İlahi, öz fəzlinə və çərəminə xatir. Bu gün mənə yetimlərə mərhəmətli olmaq, acıları doyurmaq, başqaları ilə eşidilən səslə salamlaşmaq və bir də şəxsiyyətli insanlarla oturub durmaq nəsibələ. Ey, arzu edənlər üçün sığınacaq yeri olan Allah. Bu duada Allahdan istədiyimiz şeylərdən biri də eşidilən tərzdə, eşidilən səslə başqalarına salam verməkdir ki, belə bir salamı Allah bizə nasib eləsin ki, biz başqaları ilə bu tərzdə, başqalarının bizi eşidəcəyi tərzdə salamlaşaq. İslam dininin üzərində təkid elədiyi və çox tə'kidlədiyi məsələlərdən biri açıq-aşkar salam verməkdir. İslam çox təşviq və tə'kid eləyib ki, bir-birinizlə salamlaşın bir-birimizlə üz-üzə gələndə, bir-birimizin evinə daxil olanda bir-birimiz digərinizə salam versin. Özü də eşidilən sərsə də açıq tərzdə İmam Bağır əleyhissalam buyurur: "İnallaha əzzə vəcəl yuhibbu ifsha as-salam." Allah salamı aşkar verməyi çox sevir. Ki bir-birimizlə görüşəndə açıq salam verin ki qarşı tərəf sizi eşitsin və istə şəklində, istiqanlı şəkildə bir-birinizə salam verin. Allah belə bir salamı sevir, belə bir salama məhəbbəti var. Bir neçə ədəb qaydası sayıblar salam üçün. Deyiblər, salam verəndə bir neçə məsələyə diqqət eləyin, bir neçə qaydaya riayət eləyin. Məsələn, deyiblər, çalışın salam verəndə birinci salam verəsiniz. Salam verənin birincisi siz olasınız. Çalışın salamı alan yox Salamı verən olasınız. Çünki hədisdə var ki, əgər salamçın 70 savab nəzərdə tutulubsa, onun 69-unu salamı verənə verəllər. Salamı alanə isə onun bir dərəcəsi düşər, savabın bir hissəsi düşər. Və buyurublar ki, uşaqlara salam verin. Heç vaxt intizarınız olmasın ki, uşaqlar sizə salam versin. Çalışın, uşaqlara salam verəsiniz. Bu işlə insan uşağa şəxsiyyət vermiş olar və uşaq şəxsiyyətli şəkildə böyüyər. İnsan uşağa salam verəndə uşaq özündə şəxsiyyət hiss eləyir və o şəxsiyyət böhranı, məhəbbət böhranı yaşamır. Ona görə təkid ediblər ki, uşaqlara çalışın, salam verin və deyiblər, ayaq üstə olan əyləşənə salam versin. Miniydə olan, minisiz və piyada olana salam versin. Çətən insan duran insana salam versin. Varrı, sərvətlilər kasıblara, fəqirlərə birinci salam versin. Bunlar salam vermənin qaydalarıdır. Əziz İslam peyğəmbəri bu məsələlərdə hamıdan birinci idi. Əziz İslam peyğəmbəri çox diqqətlə bu məsələlərə riayət edirdi. Həzrət həmişə birinci salam verərdi. Heç vaq bu məsələdə peyğəmbərə qabaqlayan ikinci bir şəxs tapılmadı. Hətta hədislərdə var. Bəziləri özlərin gizlədərdilər, bəziləri özlərini məxfi eləyərdilər ki, peyğəmbər gələndə onları görməsin və onlar birinci salam versinlər peyğəmbərə, yenə müvəffəq olmurdular. Peyğəmbər bir neçə addım qalmış onların gizləndiyi yerə, digər də məsələn, ey falan şeyin arxasında gizlənmiş, falan divarın, ağacın arxasında gizlənmiş şəxs. Salam olsun sənə. Bu məsələdə də peyğəmbəri ötüb keçə bilmirdilər. Peyğəmbər az yaşlı uşaqlara salam verərdi. Heç vaxt gözləmirdi ki, uşaqlar ona salam versin. Salam bu qədər ki təkid olunub, salamın üzərində İslam dininin bu qədər təkid eləməsi, bu qədər salama tövsiyə eləməsinin fəlsəfəsi və səbəblərindən biri budur ki, ictimai əlaqələri gücləndirir, istilik, məhəbbət yaradır hərtdərin arasında ona görə İslam təkid eləyir salam verməyə və buyurur ki salam verəndə çalışın bir bir-birinizin əlini sıxasuz bir-birinizlə əl verib görüşün həm dillə salamlaşın həm də bir bir-birinizin əlini sıxın çünki əl verib görüşmək bir-birinin əlini sıxmaq insanlarda bir-birinə qarşı məhəbbəti artırır və məhəbbəti gücləndirir hədislər də var ki iki mömin bir-birinə görüşəndə bir-birinin əlin sıxanda Allah da gətirər öz əlini, qoyar onların əlinin içinə. Əlbəttə Allahın əli yoxdur. Allahın əlindən məqsəd onun rəhməti və qudratıdır. Allahın rəhmat və qudratı nəzərdə tutulur Allahın əli deyiləndə. Amma hədis buyurur ki Allah onlardan biri ilə görüşər, onlardan birinin əlinin içinə qoyar əlini. O kimdir? O şəxsdəki qarşı tərəfə məhəbbəti daha artıqdır. Yəni iki mömin bir-birindən görüşəndə hansı birinin məhəbbəti digərinə daha artıq olsa, Allah da gətirib əlini onun əlinin içinə qoyar. Belə olduğu halda nə gözəldir ki, biz bir-birimizlə məhəbbət müsabiqəsi keçiridəyik. Bir-birimizlə yarışaq məhəbbətdə. Qoy mən çox istəyim. Allah əlni mənim əlimin içinə qoysun. Quran da buyurur: "Fəstəbəqul xeyrat." Yaxşı işlərdə bir-birimizlə müsabiqə eləyəm, yarışın. Allah inşallah bizi öz dininə, öz şəriətətinə əməl edənlərdən qərar versin. Bu günün də duasında Allahdan istədiyimiz şeylərdən biri salamı açıq aşkar vermək, istiqanlı şəkildə vermək idi ki, Allah inşallah bütün dualarımızı və bugünkü duamızı da bizdən قبول لسن مستجاب لسن والسلام عليكم ورحمة الله وبركاته <applause>